Xəstə Əliyeva 2 həftə öncə iki tərəfli qonartroz diaqnozu ilə bizə müraciət etmişdir. Xəstə tam müayinə olunduqdan sonra diaqnoz dəqiqləşdirildi, iki tərəfli qonartroz diaqnozu qoyuldu və beynəlxalq protokollara əsasən xəstədə adekvat müalicə başlandı. Artıq 2 həftə müddətində xəstənin diz oynaqlarında ağrılar azalıb, hərəkət artıb, xəstənin yerişi düzəlib, xəstənin həyat tərzi yaxşılaşıbdır. Hesab edirəm ki, xəstə bizdən məmundur. İndi Əliyeva özü öz xəstəliyi haqqında deyə bilər, bizdən razı olmaması barədə öz fikrini bildirə bilər. Son vaxtlar mənim ayaqlarımda, yerişimdə, bu diz oynaqlarımda problemlər var idi. Ağrılar hiss edirdim, yerişimdə problem var idi, yaxşı, asan yeriyə bilmirdim. Bu klinikanı və Profesor Hüseynovu mənə məsləhət gördülər. Bura müraciət etdim. Deyilən bu müalicələrdən sonra hiss eləmişəm ki, ağrılarım demək olar ki, tam azalıb, yerişimdə problem yoxdur. Özümü də yaxşı hiss edirəm. Mənim 55 yaşım var, bəlkə də bununla bağlı idi, amma xəstəlik yəni tam yerindən götürüldü və özümü çox gözəl hiss edirəm. Tövsiyə edirəm sizə də bu klinikaya müraciət edəsiniz. Professor Hüseynova.